Hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə aprel ayının 15-inə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, gündüz ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 17-22 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq. Amma gecə və səhər bəzi dağlıq ərazilərdə ara bir yağıntılı olacağı ehtimalı var. Duman müşahidə olunacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 17-22 dərəcə isti olacaq. Qarabağ bölgəsində də hava əsasən yağmursuz olacaq. Lakin günün ikinci yarısında bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-13 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava üstünlüyü təşkil edəcək. Amma axşam bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Bəzi rayonlarda ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-10, gündüz 18-23 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da eyni. Hava yağmursuz olacaq, bəzi rayonlarda ara bir duman ehtimalı var, şərq küləyi ara bir güclənəcək, havanın temperaturu gecə 8-11, gündüz 22-27 dərəcə isti olacaq. Cənub bölgəmizdə isə əsasən yağmursuz hava olsa da, axşam bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı var, ayrı-ayrı yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-13, gündüz 19-24 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava gözlənilsə də axşam bəzi şəhər rayonlarında şimşək çaxacağı qısa müddətli az yağıntılı olacağı ehtimalı var. Ara bir güclənən şəhər küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 15-20 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.